İsmayılı rayonunda barama tədarükünə başlanılıb. Azərbaycanda qeyri-neft sektorunun inkişaf etdirilməsi ilə bağlı həyata keçirilən tədbirlər çərçivəsində qədim ənənələrə söykənərək baramaçılığın və ipəkçiliyin bərpası kənd təsərrüfatının prioritet istiqamətlərindən biri kimi müəyyən edilmişdir. 5000 il tarixi olan baramaçılıq. Daha sonra bu sahəyə biganəlik demək olar ki, baramaçılığın məhvinə səbəb oldu. İpək qurdunun qidalanmasının əsasını təşkil edən tür ağacları köklü şəkildə qırıldı və bu sahəyə ciddi zərbə vuruldu. Son 6 ildə ölkəmizdə baramaçılıq sahəsi genişləndirilib. Kümçülərin bu sahəyə marağının artırılması üçün onlara Çin Xalq Respublikasından gətirilən ipək qurdları pulsuz şəkildə verildi. Hazırda isə kümçülər gərgin iş rejimində çalışırlar. Bütün bölgələrdə olduğu kimi bizim İsmayılı rayonunda da kümçülər baramanı təhvil götürmüşlər may ayın 4-də. Artıq bir aydan bir neçə gündür keçib, barama tədarükü hazırlanıb. Kümçülər buna çox böyük maraq göstərir. Həm Şəkipək kombinatı götürülən baramanın hər kiloqramına vəsait ödəyir, 4 manat olmaqla 5 manat da dövlət tərəfindən ödənilir. Gecə-gündüz bəslənən ipək qurdları 30 gün boyunca gündə 3-4 dəfə tut yarpağı ilə qidalanır. Kümçülərin fikrincə tezliklə bu sahədə olan problemlərin həll olması baramaçılığın inkişafına və bu sahəyə olan marağın artmasına səbəb olacaq. Bu il də Allah qoysa, Allah qismət eləsə, yüksək keyfiyyətli barama təhvil verilir. Bu baramaçılıq İsmayılı rayonunda inkişaf edib, dədə-baba keçmişdə seri dövrünü, keçmiş seri dövrünü. Hər il də kümçülərin marağı var ki, yeni-yeni də bol məhsul versin. Lalə Əliyeva, Rafiq Həsənov, Elçin Məlikov, Dünya TV.